izləyicilərimiz, biz bugün Cəlilabad rayon Xanagahlı kəndində gözəl bir ziyalı müəllimimizin evində qonaq olduq. Mən salam, xoş gördük sizi. Adınız, soyadınız? Hoş gəlibsiniz. Qurbanov Bayram ağam olan olur. Mən neçənci ildə harda anadan olmuşsunuz? 1960-cı il 21 Martda Cəlilabad rayon Xanagahlı kəndində anadan olmuşam. 1967-ci ildə birinci sinifə gedib, 1977-ci ildə orta məktəb qurtarmışam. Həmin il Bakı Dövlət Universitetində sənədlərimi konkursa düşmüşəm. 1978-ci ildə təkrar sənəd verib, Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinə daxil olmuşam. O vaxt Bakı Dövlət Universiteti təhsil 5 illik idi. 1983-cü ildə Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsini bitirmişəm. Müəlliməlik fəaliyyətinə nə vaxt başlamışsınız? Hansı məktəblərdə dərs demişsiniz? 1983-cü ildə Bakı Dövlət Universitetini qurtarandan sonra təyinatla Cəlilabad rayonuna göndərmişəm. Gəlib həmin vaxtdan da Xanagahlı kənd orta məktəbində riyaziyyat müəllimiyəm. 1983-cü ildən ta 2025-ci ilə. Ümumilikdə neçə il fəaliyyət göstərmişsiniz? 42 ildən artıq müəllim işləmişəm. Fəxri adlarınız, mükafatlarınız olub? Fəxri rayon səviyyəsində olub, Respublika səviyyəsində elə fəxri adlarım olmayıb, yalan vacibdir. Rayon səviyyəsində olub, təşəkkürlər, tərifnamələr rayon səviyyəsində olub. Neçənci ildən təqaüddəsiz var? 2025-ci ildən təqaüddür. Müəlliməlik sizin üçün nə deməkdir? Müəllimlik böyük peşədir, sənətlərin şahıdır. Bütün sənət sahibləri hamısı müəllimlərin əlinin altından keçib. İstər hüquqşünası, istər iqtisadçısı, hərbiçisi, jurnalisti, bütün sənət sahibləri hamısı müəllimlərdən görüb götürür. Ümumiyyətlə, hamı birinci sinif müəllimi. Biz məsələn, mən özüm də 40 neçə ildir müəlliməm. Birinci sinifə getdiyim bugünkü kimi yadımdadır və birinci sinif müəllimlərinin bizə necə əziyyət çəkib ruska tutmağı öyrətdim. İşdə və bizə ibtidai sinif müəllimlərimiz qələm tutmağı bizə öyrədiblər. Müəllimlik Ulu Öndərimiz Heydər Əliyev də demiş ki, müəllimlik sənəti bütün sənətlərin ən şərəfli və ən üstün sənətdir. Mən yoldaşınız haqqında məlumat Yoldaşım verərdiniz Qurbanova kimdir? Mələk Fərrux qızı. O da 1965-ci ildə anadan olub və öz məktəbimizdə birinci sinifə gedib və 10-cu sinifdə də öz məktəbimizdə bitirmişik. Təsərrüfatda işləmişik, 85-ci ildə ailə qurmuşuq. Çox gözəl. Evladlarınız, neçə evladınız var? Adlarını deyərdiniz? 4 övladımız var. 3 oğlan, 1 qız. Böyük oğlan Qurbanov Tural. Hansı işlə məşğul? Hərbiçi olub, mayor, daxili qoşunlarda işləyib. Bugün təqaüddədir. İkinci qızım Qurbanova Rəvanə Bayram qızı. O da orta məktəbi yaxşı qutarıb, 4-5-dən qutarıb. Elə oldu ki, həminli. Sizin yolunuzu davam etdirən var övladlarınızla? Övladlarımdan qutarıb müəllim kimi olur, amma hər müəllim işləmək fikirləri olmur, yalan vacibdir. Kiçik oğlum da, ikinci oğlum arsız sənət sahibi olmadı. Kiçik oğlum isə pedaqoji universiteti tarixi. Oxuyublar. Qutarıb, böyük oğlum da qutarmışdı. Ortancılıq, qızım da elə, yəni ailə həyatı qurdu. Bugün Allah'a şükür. Adlarını qeyd edərsiniz. Oğlumun, ikinci oğlum Qurbanov Bəhruz. O da bugün nəvən bu evdə məndən yaşayır. Kiçik oğlum Qurbanov, Qurbanxanlı Dadaş. Neçə nəvəniz var? Böyük oğlumun 2 övladı var. Bugün Bakı şəhərində yaşayır. Nəvələrim ikisi də orta məktəbə gedir. Biri 7-ci sinifdə, biri 4-cü sinifdə. Qız nəvələrim 3 nəvəm var. 2 qız, 1 oğlan. Biri Cəlilabad Pedaqoji Universitetinin 3-cü kursunda, o biri 7 nömrəli məktəbdə 11-ci sinifdə biri, o biri isə 6-cı sinifdədir. 3-cü oğlumdan 2 nəvəm var. Biri 2-ci sinifə gedir, biri isə kiçikdir. 3-cü oğlum isə hələ subaydır. İnşallah iş haqqında fikirləşir, bugün savadı çox güman ki. Mən sizi buradan 10 ildən sonra, 5 ildən sonra sizi izləyəcək, gələcək şagirdlərə, gələcəkdə dərs deyən müəllimlərə nə demək istəyərdiniz? Ümumiyyətlə, təhsil elə bir işdir ki, hamı bugün məqsədi ali təhsil almaq xatırı, oxumaq xatırı hamı oxumağı öyrənməlidir. Hamı oxumağı, təhsil almalıdır. Bilik və bacarıq, vərdişlər 3 vacib lazım şərtdir. Ümumiyyətlə, təhsilsiz insan cəmiyyətdə ən kör məxluqdur. Məxluq deyərəm. Ümumiyyətlə, mən 42 ildə məqsədim, məramım uşaqların oxuduğunu dərk edib, oxumağı dərk edib oxumaq, öyrənmək, sənəti içinə qədər öyrənmək lazımdır. Sənət xatirinə oxumaq lazımdır.
Onun mahiyyətini bilmək. Məsələn, mən müəllim işləyirəm. Məsələn, şagirdlərə hökm deyir ki, sən riyaziyyatı bu gün əla biləsən. Riyaziyyatın mahiyyətini dərk elə və riyaziyyatın mahiyyətini, oxucun hər hansı fənnin mahiyyətini dərk elə, onu öyrənmək çox çətindir. Əzbərçilik mənim təbiətimdir. Özüm əzbərçi olmadığıma görə. Mən, məsələn, üzr istəyirəm, şahidin kənarçım, bir dəfə kitaba belə baxıb, mən əzbər bilən adamım. Özdə, yaddaşımdan heç vaxt çıxmır. Məsələn, mən orta məktəbdə, bizim kitabxanada, məktəb kitabxanasında broşuralar vardı. Bizim məktəbin uşaqları gündə, broşura indi yoxdur, nazik broşuralardır. Gündə ən aşağısı, məsələn, mənim kimi adamlar bir qrup bəhsə girmişdik, dərslikdən başqa 5-6 dənə ən aşağı gündə broşura oxuyurdu. 300-dən çox, məsələn, orta məktəb qutarında mən 300-dən çox bədii ədəbiyyat oxumuşum. Mən bəs buradan sizi izləyən şagirdlərinizə nə demək istəyirsiniz? Şagirdlərə də hamısı çalışıb oxusunlar. Elm həmişə vacibdir, həmişə lazımdır. Oxuyub sənət sahibi olmaq daha gözəldir. Hamısı ürəyi istədikləri sənətin sahibi olsunlar. Da sənət xatirinə yox, elm xatirinə məqsəd qoysunlar. Oxumaq onların həyatıdır. Həyat ümumiyyətlə o vaxt gözəl olur ki, sən nəyəsə nail ola bilirsən və getdiyin məqsədə, hədəfə çatasan. Çox sağ olun müəllim, sağ olun. Bizə dəyərli xatirələrinizi bizlə bölüşdüyünüz üçün sizə dərin təşəkkür edirik. Sağ olun, var olun. Çox sağ olun, qapınızı bizə açdığınız üçün. Sağ olun, var olun.